Le subjonktiv. Subjonktiv Azərbaycan dilində olan arzu şəklinə çox uyğun gəlir. Arzu şəklində də yəni hər hansı bir şeyi arzulamaq, istəmək, vaciblik, gərəklik, kaş olsun, gərək olsun, arzu edirəm ki olsun və yaxud da ki məcburiyyət bildirə bilir. Azərbaycan dilində də bu var. Sadəcə, deməli, subjonktiv özü forma olaraq feilin formalarından, feilin şəkillərindən biridir. Azərbaycan dilində feilin şəkilləri, formaları var. Fransızcada var, yəqin ki, başqa dillərdə də var. Biz keçmişik, bir məlumat kimi yadımıza salaq ki, deməli, indikativ keçmişik. Bu feilin zamanlarıdır. İndiki zaman, futur, présent, passé, imparfait, etc. Daha sonra imperativ keçmişik, əmr forması. Daha sonra deməli keçmişik kondisionel forması və subjonktiv forması 4-cü formadır. Adından da məlum olduğu kimi subjonktiv subyektiv fikirləri, subyektiv arzuları, istəkləri, hissləri, gözləntiləri, məcburiyyətləri bildirir. Amma indikativ, yəni dediyim, bizim keçdiyimiz digər zamanlarda real bir hadisələri bildirir. Yəni bir şey belədirsə, belədir. Amma subjonktiv daha çox sənin ona emosiyanı, sənin ona fikrini, münasibətini bildirir. Ona görə də adətən subjonktivə daha çox deyirlər ürək feilləri, amma indikativ isə beyin feilləri sanki. Yəni bunlara bu cür yanaşılır. Bunun formasına baxaq, düzəlməsinə. Bu biraz səhifənin aşağısındadır. Deməli belə, pour les verbes en ER, la conjugaison du subjonctif est identique à celle du présent, sauf pour nous et pour vous. Deməli, ER-lə bitən feillər, yəni deyək birinci qrup feilləri, əslində forma olaraq düzəlməsi, çəkicləri, yəni elə indiki zamanda eynidir. İndiki zamanda necə ÖS, kimi gedir. Təkcə nu və vu istisna olmaqla. Nu və vuda çəkici i, ONS, i, ÖZ olur. Yəni, indiki zamanda olan ONS və ÖZ-in qarşısına sadəcə i artırırıq. Məsələn, subjonktivin parle feilinin subjonktivinə baxaq və bunun həmişə subjonktivdən öncə müəyyən sözləri olur. İndi onlara baxacaq. Bir də que olur mütləq. Que je parle. Yəni, bu elə belə tərcümə eləmək olar. Qoy danışım. Que tu parles. Yəni, kaş sən danışasan ya da qoy sən danışasan. Que nous parlions. Qoy biz danışaq və ya kaş ki biz danışaq. İndi orada olan sözdən asılıdır. Gördüyünüz kimi, yəni birinci şəxsdə ödür. Bildiyimiz indiki zamandakı kimi çəkicilər dəyişmir. ÖS-dir. Bir də nu-da IONS oldu. Manger feilinə baxaq. Que je mange, que tu manges adi çəkicilər. Que vous mangiez. Burada bir dənə i gəldi. ÖZ. Yəni nu və vu da fərqlidir. Étudier də eynən. Que j'étudie, que tu étudies. Que nous étudions. Burada étudier feilinin kökü öz bazası ilə bitir deyə. İndiki zamanda da bu biraz fərqli dəyişir. Buna görə buradakı i-ni saxlayıb plus subjonktivdəki olan i, ONS artırılır. Yəni 2 dənə e olur. Tələffüzə fərq etmir amma. Tələffüzdə eyni qalır. Que nous étudions oxunur. Sonra digər feil verilib. Se lever, qalxmaq feili. Que je me lève. Que tu te lèves. Que nous nous levions. Yəni, kaş biz qalxaq və ya qoy biz qalxaq kimi tərcümə olunur. Forması belə oldu ki, yəni ÖR-lə bitən birinci qrup feillərində eyni olur. Bütün şəxslərdə təkcə nu və vuda fərqlidir. İndi qalxaq, baxaq, məsələn, buradakı cümlələrə. Məsələn, indikativdə olan bir cümləyə baxaq. Yəni, indiki zamanda. Paul est absent. Paul yoxdur da, iştirak etmir. Subjonktivdə artıq olacaq ki, je voudrais qu'il soit là. Mən istərdim ki, o burada olsun. Və j'aimerais qu'il soit là. Yəni, bu burada artıq istək bildirir. Mən istərdim. İkisi də istək bildirir. Soit isə être feilinin subjonktiv formasıdır. İndi onlara digər səhifədə baxacağıq. Daha sonra, yəni burada dediyim kimi yazıblar ki, un désir, arzu, sentiment, his, une attente, gözlənti, une obligation bildirir subjonktiv. Və subjonktiv, yəni boş-boşuna durduq yerdə subjonktiv istifadə bilmirik də. Mütləq ki, müəyyən bir ifadələr, müəyyən bir sözlər var. Onlardan sonra subjonktiv işlənir. Yəni, onların ən çox işlənəni, elə forme la plus fréquente avec le subjonctif, c'est il faut que. Il faut que lazımdır ki deməkdir. Bundan sonra mütləq subjonktiv işlənir. Məsələn, il faut bilirik ki, lazımdır deməkdir. Il faut-dan sonra həmişə infinitiv işlənir.
yəni məsdər işlənir. Exprime une obligation générale. Il faut ilə olan bir cümlədə bu ümumi bir məcburiyyət bildirir. Yəni ümumi generalitedir. Il faut manger pour vivre. Demək ki, yaşamaq üçün yemək lazımdır. On doit manger pour vivre. Il faut que plus subjonctif exprime une obligation personnelle. Bu isə daha çox şəxsi bir məcburiyyət bildirir. Yəni sırf hər hansı bir insana aid olan bir şeydir, ümumilik bildirmir. Il faut que je mange tôt. Lazımdır ki, mən tez yeyim. Je dois manger tôt, yəni tez yeməliyəm. Bu sırf mənim özümə aid bir subyektiv bir reallıqdır. Və bunların hər ikisinin negativ forması, yəni adi qayda il faut-da olacaq, il ne faut pas rester. Il faut que-də isə il ne faut pas que je reste olur və mütləq dediyimiz kimi subjonktiv gəlməlidir ondan sonra. Il ne faut pas que je reste. Bu belə. Deməli, bildik ki, subjonktiv nə ifadə etmək üçün istifadə olunur. Öylə bitən feillərdə necədir yaranması. Bax, burada baxa bilər. Il faut que je parle français. Lazımdır ki, mən fransızca danışım. Il faut que tu parles anglais. Sən ingiliscə danışasın, lazımdır. Il est l'homme parle chinois. Gördüyünüz kimi, yəni şəkilçiləri və présentla eynidir. Nous parlions avec vous. Lazımdır ki, biz sizlə danışaq. Il faut que vous parliez lentement. Lazımdır ki, siz yavaş danışasınız. Il faut que il, elle parle sans accent. Lazımdır ki, onlar aksentsiz danışsınlar. Gördüyünüz kimi, il faut que burada ən çox işlənən ifadələrdən biri oldu. İndi digər səhifələrə baxaq.